Bugün danışacağımız mövzu döş qəfəsi cərrahiyyəsinin çox az rast gəlinən, amma belə deyim ki, həlli yolu mürəkkəb olan bir patologiya barəsində danışacağıq. Diafragma xəstəlikləri, diafragmanın relaksasiyası xəstəliyi barədə. Diafragma relaksasiyasının əmələ gəlmə səbəbi müxtəlif olur. Bunlardan posttravmatik relaksasiyalar var, anadan gəlmə relaksasiyalar var. Hər hansı bir divar aralığı xəstəliklərinin diafragma sinirinə təsir edə biləcək xəstəliklər qrupundan yaranan relaksasiyalar var ki, bunlardan bizim də bir neçə xəstəmiz bu səbəblərdən diafragma relaksasiyasına xəstəliyinə müraciət etmişdir və bunlar üzərində diafragma relaksasiyası yalnız cərrahi müalicə tələb eləyir. Konservativ müalicəsi olmadığından biz bunun cərrahi müalicəsi barədə qısa məlumat verməyə çalışacağıq. Xəstələrimiz bizə müraciət edərkən əsas şikayətləri boğulma və təngə nəfəslik şikayətləri ilə daxil olmuşdur. Qeyd etdiklərinə görə boğulma və təngə nəfəslik bu xəstələrdə uzanan vəziyyətə, yataq vəziyyətinə keçən kimi artıq daha da şiddətlənir və xəstələrdə artıq o dərəcəyə çatır ki, yuxu pozğunluğu və gecə yuxusuzluğuna qədər gətirib çıxarda bilir. Qeyd olunan şikayətlər müxtəlif diaqnozlar altında bəzən xaotik müalicə alınır, bəzən isə mütəxəssisə müraciət edənə qədər artıq daha ciddi şəkildə özünü biruzə vermiş olur. İlkin olaraq, əgər bu şikayətlər qeyd olunmuşsa, ağciyər rentgenografiyası, monitorda gördüyünüz rentgenografiya icra olunmuş və xəstənin sol diafragma günbəzinin yüksəldiyi, sağ diafragma günbəzinin isə yerində qaldığı qeyd olunur və xəstəyə bunun ardınca tərəfimizdən kompüter tomografiya olunması məsləhət görülür və kompüter tomografiyada xəstənin qarın boşluğu orqanlarının diafragmanın boşalıb və yüksəyə qalxdığı, yəni göründüyü kimi sağ diafragma günbəzi yerindədir, sol isə yüksəyə qalxmışdır və qarın boşluğu orqanlarının ürək və ağciyərə təzyiqi hesabına boğulma hissinin əmələ gəlməsinə şərait yaradır. Bunun ardınca xəstənin cərrahi əməliyyat olunması tövsiyə olundu, daha doğrusu xəstələrin və tərəfimizdən bu cərrahi əməliyyat növü artıq daha müasir sayılan endoskopik cərrahi yöntəmlə reallaşdırıldı ki, bu əməliyyat endoskopik cərrahi diafragma plastikası da çox az bir mərkəzlərdə, həm dünyada, həm də ölkəmizdə çox az bir mərkəzlərdə icra olunmaqdadır və bizim də məqsədimiz bu uğurumuzu həm paylaşmaq, həm də bilgiləndirməkdir. Xəstəmizə 4 dəlikdən bir xəstəmizə diafragma plastikası əməliyyatı olundu, digər xəstəmizə isə 5 dəlikdən diafragma plastikası olundu. Əməliyyatın müsbət tərəfi, endoskopik cərrahiyyənin müsbət tərəfi ondan ibarətdir ki, digər klassik açıq üsulla olunan cərrahi əməliyyatlardan sonra yaranan fəsadlar əhəmiyyətli dərəcədə azalmış olur. Bunlardan da ən vacibi erkən əməliyyat sonrası dövrdə xəstələrdə şiddətli ağrıların olması, əməliyyat zamanı yaranın ölçüsünün böyük olmasına bağlı yara infeksiya riski, xəstələrin kosmetik olaraq bu böyük yaradan şikayətlənməsi və gecikmiş dönəmdə isə böyük travmadan sonra qalıcı, uzun müddətdə bəzən də ömürlük qalıcı ağrı şikayətinin olmasıdır ki, hansı ki endoskopik cərrahiyyədə bu risklər demək olar ki, ya qeyd olunmur, ya da çox minimal bir faiz və keçici olaraq qeyd olunur. Yəni qalıcı bu şikayətlər qeyd olunmur. Kosmetiklik baxımından təbii ki, endoskopik cərrahi əvəz edilməz bir üsuldur və travmatizm baxımından döş qəfəsini nəzərə alsaq ki, şokogen bir zonadır, daha ağrılı bir həssas zona olduğu üçün bu xəstələrdə ağrı simptomunun olmaması çox xəstələr tərəfindən komfortlu qəbul olunur.
Xəstələrimizin əməliyyat sonrası rentgenini təqdim etmək istəyərdim. Əməliyyat öncəsi rentgendə gördüyümüz kimi diafragma çümbəzinin birinin yerində digərinin isə əhəmiyyətli dərəcədə yüksəlməsini görürüksə, növbəti rentgendə isə xəstənin diafragması tamamilə yerinə enmişdir. Ürək öz yerinə qayıtmışdır, ağciyər artıq öz yerini tutmuşdur və qısa olaraq əməliyyatın gedişatı bu şəkildə icra olunmuşdur. Qan itirmə demək olar ki, çox minimal bir millilitrlərlə ölçüləcək həcmdə olur. Xəstə ikinci, üçüncü gün əməliyyat sonrası artıq evə yazıla bilir. Digər açıq cərrahiyyədən fərqli olaraq, açıq cərrahiyyədən 5-7 bəzən 10 gün nəzərə alsaq ki, patologiya bugün hər kəs qeyd olunan patologiya adətən əmək qabiliyyətli insanlar arasında yayılması daha sıx rast gəlindiyi üçün insanlar uzun müddət əməkdən, işdən uzaqlaşmış olurlar. Qapalı əməliyyat yöntəmində isə artıq əməliyyat sonrası 5-ci gün yüngül fiziki işlər daxil olmaqla öz iş fəaliyyətinə geri dönə bilir. Bu qədər. Əməliyyatdan sonraki tövsiyələrimiz isə artıq 6 ay müddətində yalnız ağır fiziki işlərdən məhrum olunmasını tövsiyə edirik. Diqqətinizə görə təşəkkür edirəm, minnətdarım hər kəsə, sağlam olun.